12 may Ümumdünya Tibb Bacıları günüdür. İngilis tibb bacısı Florence Nightingale şərəfinə təhsis olunan və 1971-ci ildən etibarən qeyd edilən 12 may tarixi Beynəlxalq Qırmızı Xaç Komitəsinin qərarına əsasən təsis olunub. Müasir tibb bacısı peşəsinin qurucusu Florence Nightingale dir və bu sözlərlə məşhurdur. Tanrının ən dəyərli hədiyyəsi olan həyat çox vaxt tibb bacılarının əllərinə həvalə olunmuşdur. Hər il mayın 12-si belahaq tibb bacısı gününə çıxıq edilir. Başqa sözlə desək, bu gün nəcil əməllərinə görə humanist peşə sahiblərinə təşəkkür etməyə dəyər. 100 illik tarixə malik tibb bacısı günü 141 ölkədən olan şəfqət bacıları ilə birləşərək İctimai təşkilat yaratmasından sonra qeyd edilməyə başlamışdır. Məşhur həkimlərin həkimlər haqqında dedikləri. "Əgər həkimin işığı başqasının üstünə düşmürsə, özünün sönməsi yaxşıdır." - Məşhur cərrah Kolərmi. "Başqalarına işıq verə-verə özüm də yanaram." - Hollandiyalı həkim Tuliplus. "Hər birimiz bir şam işığı qədər işıq verə bilsək, Planetimizin günəşə etəci qalmaz. Topçubashov. Həkimliyi öyrənmək əslində insanlığı öyrənməkdir. Əsl həkim üçün təbiət yalnız sənət deyil, bütünlüklə onun həyatıdır. Rus infeksionist Bulibin. Ölüm və həyat arasında çapalayan bir xəstəyə təcili yardım lazım olanda həkim Şəxsi evinin qəflətən alova büründüyünü görərkən, itdiy kimi hərəkət etməlidir. Şurud. Həkim mütləq ictimai xadim, fəal mübariz olmalı, öz humanis fikirlərini, xeyirxah tədbirlərini sözlə ifadə etməyib, əhalinin sağlamlığı üçün yollar axtarmalı, fəaliyyət göstərməlidir. Məşhur həkim Vera Sayev. Azərbaycanın peşəkər tibb bacılarına həsr olunmuş misraları nəzərinizə çatdırıram. Nə qədər çox imiş, yaxşı adamlar. Taniyan yox imiş ancaq onları. Yaxşı kişilər var, qadınlar da var. Özügəni ölümün əlindən alır. İşə əsgər kimi gedirlər onlar. Yol xor, ölürlər qəhrəman kimi sadələr, adilər, tanınmayanlar, tanınır möcüzə yaradan kimi. Dünyanı birüyən müharibədə həç kim tibbacı daya öndədir. Özgə həyatlar üçün mübarizədə həyat itirən var, nə qədər indi. Bəlkə Süleymanın üzüyündəki yazıda bu günün təsərrüsü var. Keçər Ya dam ancaq çıxmaya kaşke. Özki həyat üçün ölən adamlar. Biz də mədəniyyət işçiləri adından bu gün 12 may tibb bacıları günə münasibətilə bütün tibb bacılarını ürəkdən təbrik edirik. Bütün tibb bacılarına və xalqımıza sağlam və gözəl həyat arzulayırıq.